Ve gözlendiği kimi Türkiye Büyük Millet Meclisi'nde Türkiye'nin Azerbaycan'a hərbçiler gönderilmesiyle bağlı layihesi kabul edildi. Öten gün Türkiye Prezident Administrasiyası Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın imzasıyla Azerbaycan'a hərbçilerin gönderilmesiyle bağlı bir teklif vermişti ki, bu teklif de bugün yerli vaxtla saat 19'dan itibaren müzakirə edilmektedir. Başlandı ve müzakirelerin ardından nihayet ki Türkiye Büyük Millet Meclisi Azerbaycan'a hərbçilerin gönderilmesiyle bağlı kararı desteklediğini bildirdi ve bundan sonra artık Türkiye Prezidenti Recep Tayyip Erdoğan neçə hərbçi gönderilecek Azerbaycan'a Türkiye tarafından ve bundan başka hansı hərbi texnikalar gönderilecek ve ümumiyyətlə qaydalar necə olacak, bu barədə artık açıklama eləyəcək. Bir il müddətində Türkiye Silahlı Qüvvələrinin Azerbaycan'da xidmət etməsi nəzərdə tutulur, ama bu Türkiye'nin konstitusiyasının 92. maddesine göre belədir ve tabii ki il tamam olanda zaruret yaranırsa bu artırılır. Yani bu değişebilen bir karardır. Türkiye Büyük Millet Meclisi'nde saat 19.00'dan itibaren müzakireler başladı ve 120 dəqiqə ayrılmıştı müzakirelere. Tabii ki 5 partiyadan nümayende, yani 5 partiyanı təmsil edən milletvekili danışdı ve bundan başka 2 şəxs də söz dedi, 10 dəqiqə onlara da ayrılmışdı. Gözlənildiyi kimi Xalqların Demokratik Partiyası, yəni HDP, bu təklifə öz dəstəyini vermədi və təklifin əleyhinə çıxış etdi. Bir sözlə, qardaş Türkiyə yenə də yanımızdadır və çox yaxında, yəni bəlkə də ilərləyən saatlarda və ilərləyən günlərdə artıq Azərbaycana hərbçilərin göndərilməsi ilə bağlı bütün detallar açıqlanacaq.